Rusiyanın Azərbaycanda Azərbaycanı artıq əvvəlki kimi təhdid edib işğal etmək gücünə sahib deyil. O gücə sahib olsaydı Azərbaycan hakimiyyəti yuxarı Laçın dəhlizindəki dəsti koridoru bağlaya bilməzdi. Bunu açıq danışmaq lazımdır. Rusiya əvvəlki kimi Azərbaycanı təhdid edib işğal etmək gücünə sahib deyil. O gücə sahib olsaydı Azərbaycan hakimiyyəti Laçın dəhlizindəki koridoru bağlaya bilməzdi. Bu fikirləri Kanal 13-ün efirində çıxışı zaman daxili qoşunların keçmiş komandanı Fəhmin Hacıyev bildirib. Rusiya artıq zəifləyib. Biz yaxın zamanlarda Rusiyanın xəritəsinin dəyişdiyini görəcəyik deyə o əlavə edib. Rusiyanın Azərbaycanda Azərbaycanı artıq əvvəlki kimi təhdid edib işğal etmək gücünə sahib deyil. O gücə sahib olsaydı Azərbaycan hakimiyyəti yuxarı Laçın dəhlizindəki dəsti koridoru bağlaya bilməzdi. Bunu açıq danışmaq lazımdır. Deməli, Rusiyanın buna artıq birbaşa hökmü çatmır. Razılaşmaq məcburiyyətində qalır. Müəyyən oyunlara girərək Azərbaycanın da maraqlarını diqqət etməyə çalışır. Güya ki, Rusiya Azərbaycanın maraqlarına xidmət edir ki, 6 ay bundan qabaq Valdaydakı çıxışında Putin'in fikir verin. 4-5 ay keçib. Ermənilərə təklif edəndə ki, siz niyə Qarabağı vermək istəyirsiniz? Mən onları sizə bağışlamaq istəyirəm. Bu təqribən belə bir çıxışı var idi. Amma artıq o cümləni işlədən Putin bu günlərə Laçın dəhlizində Azərbaycanın postunun qoyulmasına razılıq, suskunluq yanaşır. Əslində, Lavrovun müharibə qurtaran kimi bizim dəfələrə dediyimiz, sonra Türkiyənin Xaricişlər Naziri Mövlüt Çavuşoğlu'nun ki, Laçın dəhlizində nəzarət məntəqəsi qoyulması haqqında fikirlərini Lavrov necə qarşılamışdı, iğne ilə qarşılamışdı. Ola bilməz. Ora Rusiyanın nəzarəti altında olan əraziləri və orada ancaq Rusiya hərbiləri nəzarət edə bilər deyə ifadə işlətmişdi. Türkiyə cavab vermişdi. Amma indi isə sadəcə Zaxarov səviyyəsində və ya da xırdapara narazılıq forumunda bəzi şeylərdir. Yəni bu onu göstərir. Rusiya zəifləmək üzrə gedir. Bunu bir dəfəli hesablamaq lazımdır. Və Azərbaycanda da Rusiyanı hələ gözündə dəvə kimi görmək istəyənlər arxayın ola bilər ki, o dəvə ölüdür, yaxud o yoxdur.